Salam əziz dostlar, çox dəyərli həmvətənlər, hörmətli poeziya, şeir sevərlər, YouTube-da İlqar Unuslu kanalının dəyərli izləyiciləri, abunəçiləri. Sizləri həkim, məllim, yazar, şair İlqar Tağoğlu Tağyevin YouTube-da İlqar Unuslu kanalına abunə olmağa, maraqlı, gözəl, xoşunuza gələcək, güzəl gününüzə oxşayacaq, müasir dövrümüzə, zəmanəmizə uyğun şeirlər, qəzəllər, təmsillər, müdrik kəlamlar, hikmətli sözlər dinləməyə dəvət edirəm. Əziz dostlar, YouTube-da İlqar Unuslu kanalında 1400-dən artıq şeir, qəzəl, təmsil və s. yazaraq paylaşmışam. Ümid edirəm ki, şeirlər xoşunuza gələcək, bəyənəcəksiniz. Əziz dostlar, YouTube-da İlqar Unuslu kanalına abunə olmağı və bəyəndiyiniz şeirləri like etməyi də unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ-salamat, xoşça qalın.